Asiyanın ən güclü qasırğası hesab olunan Super Yagi siklonu Çinin Henan əyalətinə çatıb. Bu səbəbdən ölkədə məktəblər bağlanıb, Cənubi Çin dənizi regionunda bütün uçuşlar ləğv edilib. Vietnamda da hava limanlarında uçuşların ləğv edildiyi bildirilir. Qasırğa həftə sonu isə Laosa çatacaq. Dünyanın ən güclü ikinci tropik siklonu olan Yagi qasırğası sürəti saatdə 234 km-ə çatan şiddətli küləklə müşayiət olunur.